Ulyanovsk şəhərində Xalqlar Dostluğu Parkının Azərbaycana aid hissəsinin açılış mərasimi keçirildi. 1972-ci ildə əsası qoyulan park SSR-i dağıldıqdan sonra uzun müddət baxımsız vəziyyətdə qalıb. Son illər parkın bərpası məsələsi aktuallaşmış və Ulyanovsk qubernatoru Sergey Morozovun Azərbaycana səfəri zamanı bu məsələ Azərbaycan rəhbərliyi ilə müzakirə edilib. Bu məsələyə Ümumrusiya Azərbaycan Konqresinin Ulyanovsk üzrə regional bölməsi vətəndaş mövqeyini bildirmiş və parkın Azərbaycana aid hissəsində restavrasiya işlərini öz üzərinə götürərək qısa müddət ərzində parkın milli sektorunu abadlaşdırmışdı. Açılış zamanı Ümumrusiya Azərbaycanlıları Konqresinin Ulyanovsk üzrə regional bölməsinin sədri İslam Hüseynov görülən işlər haqqında qubernatora məruzə edərək söz verdi ki, parkın Azərbaycana aid hissəsi Azərbaycan Diaspora Təşkilatının daimi nəzarətində olacaq. Qubernator Sergey Morozov Azərbaycan diasporasının yerli hakimiyyətin çağırışına səs verən və gerçək iş görən nümunə diaspora adlandırmışdı. Parkın Azərbaycana aid hissəsindəki monumentdə Azərbaycan milli lideri Heydər Əliyevin Rusiya və Azərbaycan münasibətləri ilə bağlı fikirləri həkk olunub. Nizami Gəncəvinin barelyefi, onun xəmsəsindən bir parça, Nəriman Nərimanovdan Rusiya-Azərbaycan münasibətləri haqqında məşhur sisat və milli rəqqasları əks etdirən nişanə də monumentin mərkəzinə yer alıb. Mərasimi sonunda qubernator Sergey Morozov və İslam Hüseynov Azərbaycan sektorunda dostluq ağacı əkdilər. İlkin Nadirov, İqbal Rüstəmov, İnteras, Ulyanovsk.